Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Tərəzi. En vacib meseleleri özünüz halletmeye çalışın. Bugün vacib işleri başkalarına həval etmək düzgün olmayacaq. Maliyyə və əmlakla bağlı hər şeydə intuisiyanıza etibar etməlisiniz. Dostların məsləhəti kömək etməkdən daha çox sizi çaşdıracaq. Günün ikinci yarısında maraqlı tanışlıqlar vəd edilir. Hobbiləri və baxışları sizinkindən əhəmiyyətli dərəcədə fərqli olan insanlarla asanlıqla ümumi dil tapa bilərsiniz. Ünsiyyət xoş və faydalı olacaq, bəlkə də dostluq və ya romantik münasibətlərin başlanğıcı olacaq. Əqrəb. Gün ünsiyyət üçün əlverişli olacaq. Qeyri-adi görüşlər, maraqlı tanışlıqlar sizi gözləyir. Əvvəllər münasibət qurmaq mümkün olmayan insanlarla ünsiyyət qurmaq təcrüblü dərəcədə asan olacaq. Bir çoxları əvvəllər fərq etmədikləri istedad və fəzilətlərinizə diqqət yetirəcəklər. Ola bilər ki, tezliklə sizə maraqlı təkliflər gələcək. Çətinlik çəkmədən gündəlik problemlərin öhdəsindən gələcəksiniz. Ancaq yeni bir iş götürsəniz, çətinliklər yarana bilər. Ancaq başladığınız işdən əl çəkməyəcəksiniz və ehtiyacınız olan hər şeyi mümkün qədər tez öyrənməyə çalışacaqsınız. Yaxınlıqda həm məsləhət verməyə, həm də kömək etməyə hazır olan insanlar olacaq. Oxatan. Sizi hadisələrlə dolu gün gözləyir. Gözlənilənden daha çox işləriniz olacaq və onların hamısı fərqli olacaq. Bəzi oxatanlar yolda yeni şeylər öyrənməli, digərləri isə əvvəllər bildikləri vərdişləri xatırlamalı olacaqlar. Ancaq bürcün bütün nümayəndələri sınaqların öhdəsindən mükəmməl gələcəklər. Uğurlu alışlar və maliyyə əməliyyatları, eləcə də sizi sevindirəcək iş təklifləri mümkündür. Gəlirinizi əhəmiyyətli dərəcədə artırmaq fürsəti tapmağınız mümkündür. Günorta gözlənilməz səfərlər vəd edilir. Uzaqdan qonaqlar gəlib şad xəbərlər gətirəcəklər. Oğlaq. Bugün soyuqqanlılığınız əsəbilik, impulsivlik və əsəbiliklə əvəzlənəcək. Qəribədir ki, bəzi hallarda bu faydalı olacaq. Sizin təzyiqinizdən çaşbaş qalan başqaları güzəştə gedəcək, əvvəllər çox da əlverişli görünməyən şərtlərlə razılaşacaqlar. Çalışın ki, yaxınlarınız sizin mənfi emosiyalarınızdan əziyyət çəkməsin. Sizə əziz olan insanlarla zərif davransanız, münasibətlərdə problem olmayacaq, hətta çoxdan davam edən bəzi çətinliklərin öhdəsindən gələ biləcəksiniz. Dolça. Bugün təmkinli olmaq və təxribatlara boyun əyməmək bacarığı sizə çox faydalı olacaq. Məhz bu keyfiyyətlər sayəsində nəinki münaqişələrdən qaçmaq, həm də əvvəllər gərgin olan münasibətləri yumşaltmaq mümkün olacaq. Gözlədiyinizdən də çox işləriniz ola bilər, çünki siz təkcə özünüzün deyil, başqalarının problemləri ilə də məşğul olmalı olacaqsınız. Ancaq dərhal nəyə diqqət yetirməli olduğunuzu və nə gözləyə biləcəyinizi dərhal başa düşəcəksiniz. Buna görə də istirahət və yaxınlarınızla ünsiyyət üçün kifayət qədər vaxt olacaq. Balıq. İşə diqqət yetirmək çətin olacaq. Ətrafınızdakılar isə diqqətinizi həmişəkindən daha tez-tez yayındıracaq və ciddi əhvala dərhal köklənmək mümkün olmayacaq. Buna görə də səhər saatlarında ciddi bir iş götürməmək, biraz gözləmək daha yaxşıdır. Uzaqdan xoş xəbərlər istisna edilmir, onlar maliyyə və əmlaka aid olacaqlar. Günün ikinci yarısında ruh yüksəkliyi hiss edəcəksiniz. Yeni ideyalar parlaq görünə bilər, lakin onların həyata keçirilməsinə başlamazdan əvvəl hər şeyi düşünməyə və ölçməyə dəyər. Köhnə tanışlarla məsləhətləşmək artıq olmaz. Şübhəsiz ki, planlarınızı necə həyata keçirəcəyinizi söyləyəcəklər. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.